ki işkence kesici olan bir şeydi. Olabilirdi ki beni dövsünler, işkence versinler. Ben buna hazır idim. Ama korktuğum bir şey var idi ki, şəxsiyyətimin və ləyaqətimin aşağılanması. Bu məsələdən qorxurdum, həddindən artıq, üzünə deyib qalsam. Mənə dedilər ki, bir nəfər var, üzünə durmalısan ki, narkotiki ondan almışsan. Mən də razılaşmadım və dedim ki, mənim 60 yaşım var, məndən üzə duran olmaz. Bunu Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişində əf sərəncamı ilə azadlığa buraxılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin sürücüsü Paşa Umudov deyib. O, əlavə edir ki, piketdən öncə saxlanılacağını təxmin etsə də, cinayət məsuliyyətinə cəlb olunacağını düşünməyib. Ətraflı müsahibin öz dilindən dinləyək. Düzünə qalsa sutqalığı gözləyirdim. Gözləmirdim ki, bizim bu bandat dil dediyimiz idarə gəlsin, tutsun məni. 15-də çıxdım evdən, dar axşam sağa getdim ki, bir çayxanaya 2 gün idi evdən çıxmadım. Gedim bir çayxanada yoldaşlarla görüşüm, bir əsəb də havamı dəyişim, qaydım gəlim. Öyle çayxana gedən yolda binanın qabağında birdən-birə 3 nəfər hücum elədi mənə. Bu Azərbaycan polislərinin bilirsiniz də insanı necə həbs eləyirlər. Özünü təqdim etmədən, mülkü paltarda birdən-birə telefon məlimlə həmən aldılar məni. Kimsiz, neynirsiz müqavimət göstərdim. Biraz deyəndə ki, polisdənik, biz onunla müqavimət göstərmədik onlara. Çünki polisə müqavimət məsuliyyət yaradır, bunu bilirəm bir şahıs kimi. Və oturduğum maşına oturanda, oturmamış hələ mənim gödəkçəmin cibinə, sol cibinə əlin saldı, nəsə qoydu. Bildim ki, bu mənim cibimə narkotika qoydu. O, üç nəfər idilər, oradan Rəşad Verdiyev idi bu hərəkəti törədən. Və çıxartdım həmən narkotikanı, cəld bunların maşının üstündən attım əks tərəfə ki, ayıb olsun sizin için dedim, utanmırsınız, siz mənim üstümə narkotika qoyursunuz. O Rəşad Verdiyev qaçdı, getdi o narkotikanı yenə oradan tapdı, gətirdi. Gətirdi mənim maşını 30 lirandan sonra qandalları vurdular, narkotikanı qoydu cimmə, həmən idman gödəkçəmin zamokunu çəkdilər. Cibini bağladı və apardılar o bandatdelə baş mütəşəkkil cinayətkarlarla mübarizə idarəsinə. Orada maşından düşüldəndə mən o Şahbaz və Dilqəmin bizim bu düşmən ermənilər tutdu o vaxtı. Onları məhkəməyə aparanda bir kadr var idi. Başından basıb tapancanı da dirəmişdilər başına aparırdılar. Həmən eynən həmən səhnədə, həmən formada boynumun ardından bastılar, şapkamı bastılar gözümün üstünə. Sanki bir ağır, qatı bir cinayətkar tutublar. Neçə illərdə axtardıqları bir residivist düşübdülər əlinə. Bu formuda qaldırdılar 5-ci etaja. Orada başdakı otaqda təzdən üzü divara dayanmışdı. Gətirdi şalvarımın sağ cibinə təzdən 2 kibrit karobkası marihuana yığdılar. Yığdılar nəysə, sonra da dedilər ki, sən bir nəfər var, onun üzünə durmalısan ki, bunu sən ondan almışsan. Dedim, çox şərəfsiz bir təklif verdiniz mənə. Mən 60 yaşıma çatıram, məndən üzə duran ola bilməz. Mən 10 il həbs cəzası alaram və yaxud boğazıma ip atıb özümü asaram, amma bu şərəfsizliyi etmərəm. Nəsə, münasib bir təklif verirsiniz, baxar o məsələ. Çünki reallığı qiymətləndirmək lazımdır. Real vəziyyət bu idi ki, mənə tutublar, gətiriblər. Mən bilirəm ki, mənə həbs üçün gətiriblər. Mənə bandat ilə çay içməyə gətirməyiblər. Və bunlar nəyin bahasına olursa olsun, mənə həbs eləyəcəklər. Bu boynuma nə istəsələr qoyacaqlar, belə deyək, əgər istəsələr. Sonra nəyisə, rəis nəzərlə danışıldı, elədi, təkrar gəldilər ki, onda deyilən özüm indi evdən çıxanda tapmışam blokun qabağında və 5 ildir bundan istifadə eləyirəm. Telefona da danışarsan, deyərsən, Əli Kərimin sürücüsüyəm mən. Nə işə çəkirəm, nə edirəm, dedim, onlar düzələr, gətirin bura qol çəkək, qol çəkək, göndərin, həbsə gedək.